Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz İngiltərədən self-employed nümunəsidir. Bu nümunəni mən daha çox vergi sahəsinə aid edirəm. Yəni, bizim vergi işçiləri bu mövzuya daha diqqətli olsunlar, çünki burada ƏDV-nin hesablanması, ödənilməsi ilə bağlı məlumatlar var. Self-employed nə deməkdir? Şəxsin özünə məşğulluğu deməkdir. Digər bir formada bunu fərdi sahibkar kimi də səciyyələndirmək olar. Belə formada işləyən şəxs öz biznesinə özü cavab etdi, onun idarə edilməsinə görə özü məsuliyyət daşıyır. Bundan əlavə, bankrot olmasına da görə özü cavab etdir, nə vaxt və hansı müddət ərzində işini yerinə yetirəcək, nə qədər müştərisi olacaq, özünə kömək üçün əlavə şəxsləri işə cəlb edilməsi, işin aparılması üçün avadanlığın cəlb edilməsi, gəlirlərin xərclərinin uçotunu özü aparır və bununla bağlı ətraflı məlumat İngiltərə hökumətinin GovUK saytında Working for Yourself hissəsinə daxil olaraq siz ətraflı məlumatı əldə edə bilərsiniz. Əsas məqamlardan biri isə həmən bu fərdi sahibkarın ödədiyi vergilərlə bağlıdır. Yəni, sahibkar ödədiyi verginin 40%-ni ilin sonunda geri qaytara bilər. Və bununla bağlı hansı şərtlər mövcuddur? Bunu yenə də GovUK saytına daxil olaraq oradan məlumat əldə etmək olar. Əgər şəxsin gəliri 85 min funt sterlingi keçərsə, yəni bizim pulla 181 manat keçərsə, o ƏDV qeydiyyatında durmalıdır. Amma burada bir neçə məqamlar var, onları sizin diqqətinizə çatdırmaq istəyirəm. Əgər satdığınız mallar vergidən azaddırsa, bu halda gəliriniz 85 min funt sterlingi keçsə belə ƏDV uçotunda durmağa borclu deyilsiniz. Digər məqam ondan ibarətdir ki, ƏDV uçotunda durmamışdan əvvəl siz alış-veriş etmişsinizsə, onun ƏDV-sini geri tələb edə bilərsiniz. ƏDV qeydiyyatında duranlara xüsusi kod verilir, yəni bu kodla artıq fərdi sahibkar bilinir ki, ƏDV ödəyicisidir və ya ƏDV ödəyicisi deyil. Yalnız kodu aldıqdan sonra ƏDV məbləğini ödəməyə başlayarsınız. ƏDV-nin neçə faizini geri qaytarmaq olar? İngiltərədə ƏDV-nin geri qaytarılması məbləği komissiya payından asılıdır. Misal üçün, siz o evinizin 20%-ni ofis kimi istifadə edirsiniz. Belə olan halda hesabınızdan kommunal xidmətinin ödədiyiniz məbləğin 20%-ni ƏDV-nin formasında geri ala bilərsiniz. Mobil telefondan etdiyiniz zənglərin 50%-i məxfi xarakterisə, yəni konfidensial xarakter daşıyırsa, bu halda aldığınız xidmətin və tarifin 50%-ni ƏDV formasında geri qaytara bilərsiniz. Daha ətraflı məlumatı yenə də qeyd edirəm. GovUK saytından əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığınla qalın.